Amerika Birləşmiş Ştatları Ermənistanı Azərbaycanla yekun razılığa gəlməyə çağıryıb. Bunu Brüsseldə Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Ermənistanın müştərəkli görüşünün yekunları ilə bağlı Abeşə dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Jims O'Brien deyib. Görüş Ermənistanda aparılan islahatlara həsr olunub, lakin biz əlbəttə ki, İrvanı sülh yoluna davam etməyə və Azərbaycanla yekun razılığa gəlməyə çağırdıq deyə ABŞ rəsmisi bildirib. Onun sözlərinə görə Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması regional təhlükəsizliyi və rifahı təmin etmək üçün ən yaxşı yoldur. Xüsusilə bu Aralıq dənizi regionundan Mərkəzi Asiyaya yeni ticarət yolları açacaq.